Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sabirabad rayonunda avtomobil su kanalını aşıb, ölən və yaralılar var. Hadisə rayonun Bala Həşimxanlı kəndində qeydə alınıb. İlkin məlumata görə idarə etmədən çıxan avtomobil su kanalını aşıb. Qəza zamanı ölən və yaralıların olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.